Cəbhədən gələn xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səliminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Düşmən işğal altında olan daha 8 kəndimiz ordumuzun nəzarətinə keçib. Bu xəbəri də Prezident İlham Əliyev özü Azərbaycan xalqına çatdırdı. Dövlət başçısı bu barədə Twitter'da yazıb. Rəşadətli Azərbaycan ordusu Füzuli rayonunun Qaradağlı, Xatunbulaq, Qarakollu, Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağasir kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycanda. Təbii ki, hamımız qürurluyuq, sevincliyik ki, Azərbaycan ordusu cəsarətlə irəliləməkdə davam edir. Amma bu xəbəri bugünü 30 ildir bəlkə də çoxlarımızdan daha fərqli gözləyən vətən miskili çəkənlərimiz var. Füzulinin Qaradağlı kəndindən olan Rızayevlər ailəsinin sevinclərinə şərik olmuşuq. Elə birazdan həmin sujeti təqdim eləyəcəyik. Bəli, cəbhədən qələbə xəbərlərimiz gəlir. Düşmənsə təxribatından geri qalmır. Azərbaycan Silahlı Qüvvələri oktyabrın 14-ü gecə saat 1, eləcə də səhər saat 8:30 radələrində erməni işğal altında olan Kəlbəcərlə yaxın sərhəd zonasında Gəncə, Mingəçevir və digər şəhər lərdəki dinc əhali və infrastruktura doğru hədəflənən bir neçə əməliyyat taktiki ballistik raket kompleksinin start mövqeyində yerləşdirilməsinə müşahidə edib. Ermənistanın oktyabrın 11-də Gəncədə törətdiyi hərbi cinayətə bənzər növbəti hadisənin təkrarlanmaması və raket hücumunun qarşısının alınması məqsədi ilə Azərbaycan ordusu qabaqlayıcı tədbirlər görüb və Müdafiə Nazirliyinin məlumatına görə atəş üçün hazırlıq vəziyyətinə gətirilən əməliyyat taktiki raket kompleksləri legitim hərbi hədəf kimi zərərsizləşdirilib. Ermənistan Moskva bəyanatından sonra yenə də Azərbaycanın yaşayış məntəqələrini, infrastruktur obyektlərini hədəf alır. Bu, qəbul edilməzdir. Bu fikirləri xarici ölkələrin səfirləri, Azərbaycanda akreditə olunan xarici hərbi ataşələr və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün keçirilən brifinqdə Prezidentin köməkçisi Hikmət Hacıyev deyib. Since the escalation of the situation, Armenians deliberate attack against a civilian population. Ermənistan yenidən qoşun toplayaraq Azərbaycana qarşı hücumlara keçir. Ermənistan münaqişəni getdikcə daha da gərginləşdirir. Artıq bu gündə Ermənistanın Azərbaycan şəhərlərini atəşə tutması nəticəsində infrastruktura ciddi ziyan dəyib, həlak olan və yaralananlar var. Ermənistan Azərbaycanın mülki əhalisini qətlə yetirməyə davam edir. Azərbaycan bütün bunların qarşısını almaq üçün tədbirlər görmək məcburiyyətində qalır. Cəbhədəki real vəziyyət, erməni təxribatları barədə xarici diplomatların məlumatlandırılması məqsədi ilə keçirilən brifinqdə prezidentin köməkçisi qeyd etdi ki, Azərbaycan münaqişənin sülh yolu ilə həllinə hazırdır. Ancaq görünən odur ki, Ermənistan Moskva danışıqlarını pozaraq münaqişəni gərginləşdirir. Moskva bəyannaməsində qeyd olunub ki, münaqişə sülh yolu ilə baza prinsipləri əsasında həll edilməlidir. Ermənistan bu şərtlərin heç birinə əməl etmir, təxribatlarını davam etdirir. End of military occupation. Azərbaycan öz ərazilərini işğaldan azad edir. Münaqişənin həlli prosesinə Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərini tərk etməsi ilə başlana bilər. Dağlıq Qarabağ münaqişəsi Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi və BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında həll edilə bilər. Hərbi Hava Qüvvələrinin qərargah rəisi İkram Əliyev isə Ermənistana məxsus raket komplekslərinin məhv edilməsinin hansı zərurətdən irəli gəldiyini açıqladı. Əgər bu dünənki hadisəni biz əldə etməsəydiksə, maşınlar Dağlıq Qarabağ ərazisinə keçsəydiksə, deməli bunun məsafəsi də Bakını da ötə bilərdi. Ermənistan tərəfindən atılan raket, Toçka U deyilən raket, Xankəndi ətrafında olan Ballıca yaşayış məntəqəsinin yanından start mövqeyini tutaraq və oradan zərbə endirilmişdir. Bu, kəşfiyyatın apardığı məlumatlara görədir. Oktyabrın 12-sində Qubadlı rayonu ərazisində bir ədəd Toçka U raketinin, ötən gecə saat 1 radələrində 2 ədəd, səhər 8:30 radələrində bir ədəd Elbrus raket kompleksinin Azərbaycan ordusu tərəfindən aşkarlanaraq məhv edildiyini bildirən İkram Əliyev, həmin raketlərin atışa hazırlandığı anın görüntülərini də nümayiş etdirib. Görürsünüz ki, videoda 2 dənə quru gedir. Onun üstündə 2 dənə raket və köməkçi maşınlar da
yaxınlaşırlar və raketləri hazırlayırlar atışa. Qeyd edək ki, Ermənistanın atışa hazır vəziyyətə gətirilən ballistik raketinin məhv edilməsi Azərbaycan tərəfdən xeyli sayda dinç sakinin həyatının xilas olunması kimi dəyərləndirilir. Bu səhər Tərtərdə daha bir mülki şəxs düşmən təxribatı nəticəsində həyatını itirib. Gecə boyu cəbhənin Ağdərə, Ağdam və Füzuli, Hadrut, Cəbrayıl istiqamətlərində də vəziyyət gərgin olaraq qalıb. Bugün səhər saatlarından başlayaraq düşmən tərəfinin silahlı birləşmələri Tərtər rayonunun müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutub. Top mərmilərindən biri rayonun Narlı qəsəbəsində yaşayan 51 yaşlı Ədavət Axundovun yaşadığı evin həyətinə düşüb. Nəticədə ailə başçısı həlak olub, evə isə ciddi ziyan dəyib. Düyərli kənd orta məktəbinin həyətinə mərmi düşməsi nəticəsində isə 8 nəfər mülki şəxs yaralanıb. Hər gün bizim kəndimiz artilleriyadan, ağır artilleriyadan ateşə məruz qalır hər gün. Demək olar ki, evlərin çoxuna ziyan dəyib, həyətlərə, yardımçı təsərrüfatlara. Evdə idik, bir saat olardı çıxmışdıq, atışma baş verdi. Daha sonra uşaqlar zəng elədi ki, ev dağılıb, ordumuz sağ olsun. Yüz belə evlər şəhidlərimizə qurdu. Ermənistan Silahlı Qüvvələri Tərtərə atəşə tutarkən Azərbaycan Dövlət Televiziyasının maşını da həmin ərazidə olub. Maşına dəyən çoxsaylı qəlpələrdən biri maşının alın şüşəsini deşərək salona keçib. Nəticədə sürücü 37 yaşlı Namiq Qəmbərov başından və bədəninin müxtəlif nahiyələrindən xəsarət alıb. Nəqliyyat vasitəsinə də ciddi ziyan dəyib. Azərbaycan Televiziyasının əməkdaşlarının çəkiliş apardığı bu maşın Ermənistan Silahlı Qüvvələrinin ağır artilleriyadan açdığı mərmilərdən biri yaxınlığına düşüb, gördüyünüz kimi sürücünün oturduğu yerdən gəlib, yaralının qanı tökülüb. Arxa patres şüşələri cilik-cilik, xoşbəxtlikdən yüngül xəsarətlə yekunlaşıb. Düyərli kəndində məktəbə mərmi düşübdü və biz əraziyə getdik. Həmin vaxtı məktəbdə yanğın da vardı. Çəkiliş elədik və içəri girdik ki, yanğını çəkək. Daha bir mərmi düşdü məktəbin üzərinə. Sonra avtomobilə tərəf qaçdıq. Elə avtomobilə yaxınlaşanda düz qarşımıza daha bir top mərmisi düşdü. Sadəcə olaraq qarşıda bir ağac vardı. Deyək ki, qəlpələrin bəzi hissələrinin qarşısını onlar aldı. Ağdərə, Ağdam və Füzuli, Hadrut, Cəbrayıl istiqamətlərində isə vəziyyət gecə boyunca gərgin olaraq qalıb. Aşağı Kürd Mahmudlu kəndinin 200 metrliyinə düşən ballistik raket dağı dağıdıb desək daha doğru olar. Kürd Mahmudlu kəndinə çox böyük ziyan dəyib, evlərə çox böyük ziyan dəyib. Mərminin səsi, ümumiyyətlə təsiri, gücü isə ətraf bütün ərazilərdə, kənd və qəsəbələrdə hiss olunub. Elə bildim ki, ev zbor apardı. Uşaqlarım da yatılıydı. Uşaqlar götdüm, qaçdı, babı gözlüyə görkənlərin hamısı bir gecə olub. Bir də bu deyə evin önündə ev paralanıb. Mənim təsərrüfatımın qırağına düşüb və onun nəticəsində də titirdiyimiz evi bugünə salıb. Biz evimizdəyik, elimizdəyik, ordumuza güvənliyik, Ali Baş Komandanımıza güvənliyik, heç nədən çəkinmirik. Erməni həmişə qorxan millət olub. Ermənistan Silahlı Birləşmələri səhər saatlarından başlayaraq Ağdamın Qaradağlı, Çəmənli və Rızalı kəndlərini də ağır artilleriyadan atəşə tutub. Nəticədə Çəmənli kənd sakini 56 yaşlı Salih Sultanov evində yaralanıb, ev isə yararsız vəziyyətə düşüb. Boynumun məhv elədi, tüyoğumuz üzrə məhv elədi, evimin şüşəsini qırıqladı, maşınıma qəlpə girdi. Gəldim ki, evimə düşübdü, öz evimi, oğlumun evin zərərsiz hala salıbdı. Qorxudur mu hadisə? Heç bir qorxu yoxdur, heç bir qorxu. Ordumuza güvənirik. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri gecə ərzində cəbhənin bəzi istiqamətlərində Azərbaycan ordusunun mövqelərinə basqın edib və görülən tədbirlər nəticəsində itki verərək geri oturdulub. Aynur Əliyeva, Nurlan Vilayətoğlu, Habil Aslanoğlu, ARB Xəbər. Ermənistan Silahlı Qüvvələrinin hücumları nəticəsində 43 mülki şəxs qətlə yetirilib. Baş prokurorluğun məlumatına görə 214 nəfər yaralanıb, yararsız vəziyyətə düşən mülki obyektlərin sayı 277, çox mənzilli yaşayış binalarının sayı 66, yaşayış evlərinin sayı isə 1505-dir. Prezident İlham Əliyev Türkiyənin Habertürk kanalına müsahibə verib. Ermənistanın təxribatlardan humanitar atəşkəs rejimini pozaraq Azərbaycanın mülki əhalisini hədəf almasından danışan dövlət başçısı cəbhədə baş verənlərə və münaqişənin həlli yollarına toxunub.
Paşinyan isə yürütdüyü mənasız siyasətlə regionda yaratmaq istədiyimiz sülhə əngəl olmağa çalışır, deyən prezident elə bu məqsədlə də Ermənistan Silahlı Qüvvələrinin humanitar atəşkəs rejiminin tələblərini kobud şəkildə pozduqlarını. Azərbaycan ordusunun əks-hücum əməliyyatında Türkiyənin iştirakı ilə bağlı iddialara cavab verən dövlət başçısı vurğuladı ki, biz hazırda öz torpaqlarımızı müdafiə edirik. Bu yolda isə bizim heç bir dövlət sualı erməni vandalizminə məruz qalan ərazilərin, dağılmış evlərin, cəbhəyanı bölgələrdəki həyatın bərpası ilə bağlı oldu. Bəli, Azərbaycan ordusunun gücü sayəsində geriyə irəliyən Ermənistanın başnaziri Nikol Paşinyan Dağlıq Qarabağda aparılan döyüşlərdə məğlubiyyətlərini dolayı yolla da olsa etiraf edib. Bugün Facebook səhifəsində xalqa müraciət edən hökumət başçısı çıxışında Azərbaycan ordusunun uğurlarının erməni ordusunda çaxnaşma yaratdığını da bildirib. Artən tasna ut or şaunakume. 18 günlük müharibədə qoşunlarımız şimaldan və cənubdan geri çəkildi. Bu, xüsusilə cənub və şimal istiqamətlərinə aiddir. Bu müddət ərzində çox itki verdik. Bu anda qurbanlarımızın sayı çoxdur və onlar üçün yas tuturam. Azərbaycan silahlı qüvvələri döyüşlərin son günlərində taktikalarını dəyişiblər. Bunu ümidsizlik yaymaq üçün deyil, xalqla həqiqət dilində danışmalı olduğum üçün deyirəm. Ermənilər mənim azərbaycanlı qardaşlarımızın torpaqlarını işğal ediblər və onlar torpaqlarını tərk etmək məcburiyyətində qalıblar. Azərbaycan öz torpaqlarını istəyir, başqa hər hansı tələbi yoxdur. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib bildirib ki, Ermənistanı cəsarətləndirən beynəlxalq ictimaiyyətin onların aqressiyasına göz yummasıdır. Minsk üçlüsü Amerika, Rusya, Fransa hala oyalama taktiğiyle bu işi geçiştiriyor. Versenize işgal altındaki topraklarını, gitsin kendi topraklarına. Kendi topraklarında ne yapacaklarsa yapsınlar. Ama işgal var burada. İşgal altındaki bu topraklardan eğer dünyada insan hakları varsa, demokrasi varsa ve siz de 30 yıldır bu Minsk üçlüsünün içinde bu sorunu çözmekle görevliyseniz yapmanız gereken nedir? Oyalama değil. Bir an önce bu müzakereleri bitirip bu toprakları sahiplerine terk etmektir, vermektir. Xarici İşlər Nazirinin təşəbbüsü ilə Ceyhun Bayramovun Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığı olub. Rusiyalı nazirə regiondakı sonuncu gərginliklə bağlı məlumat verən Ceyhun Bayramov Azərbaycan Silahlı Qüvvələrinin mülki əhaliyə, Gəncə və Mingəçevir şəhərləri də daxil olmaqla mühüm əhəmiyyət kəsb edən infrastruktura Ermənistan tərəfindən həyata keçirilən sonuncu raket hücumu nəzərə alınaraq hərəkət etdiyini vurğulayıb. Nazir vəziyyətin gərginləşməsi ilə bağlı məsuliyyətin tam şəkildə Ermənistanın siyasi hərbi rəhbərliyinin üzərinə düşdüyünü qeyd edib. Mülki şəxslərin tələfatı ilə bağlı öz ciddi narahatlığını ifadə edən Sergey Lavrov isə Moskva görüşü zamanı razılaşdırılmış humanitar atəşkəsə riayət edilməsinin vacibliyini vurğulayıb. Sıradakı süjetdən erməni vəhşiliyinin daha bir nümunəsini göstərəcəyik. Düşmən Tərtərdə yaralıları daşıyan təcili tibbi yardım maşınını atəşə tutub. Hadisə Tərtər rayonu ərazisində baş verib. Yaralı əskərləri daşıyan təcili tibbi yardım maşınının yaxınlığına atılan raket mərmisi xidməti vəzifəsini yerinə yetirən və müharibə qanunlarına görə hədəf alınması qadağan edilən tibb işçilərinin həyatı üçün təhlükə yaradıb. Partlayış zamanı təcili tibbi yardım maşının bir neçə hissəsində bu formada dəliklər yaranıb. Bundan başqa hadisə zamanı maşında 5 yaralı, bir tibbi işçisi və bir də sürücü olub. Onların hər biri yaralanaraq xəstəxanaya yerləşdirilib. Maşın ciddi zərər görsə də xoşbəxtlikdən həlak alan yoxdur. Təcili tibbi yardım maşınının atəşə tutulması nəticəsində ayağından yaralanan sürücü və xəsarət alan tibbi işçisi evə buraxılıb. Digərlərinin müalicəsi hazırda davam edir. İlahə Məmmədova, Nabat Fərman qızı, Royal Muğanoğlu, ARB xəbər.
Bəli, biz hər yerdə erməni təxribatının izlərini görürük. Asala terror təşkilatının üzvü olan Fransa vətəndaşı və onun rəhbərlik etdiyi dəstə barəsində cinayət işi başlanıb. Baş prokurorluğun məlumatına görə dəfələrlə terrorçuluq fəaliyyətinə görə məhkum olunan Fransa vətəndaşı Gilbert Minasyan və onun rəhbərlik etdiyi 15 nəfərdən ibarət dəstənin Azərbaycanda törətdiyi cinayət əməllərinə dair yerli və xarici kütləvi informasiya vasitələrində yayılan çoxsaylı məlumatlar əsasında araşdırma aparılıb və onların Xankəndi və işğal altında olan digər yaşayış məntəqələrinə gəlmələrinə, qanunsuz olaraq əldə etdikləri odlu silahlardan, döyüş sursatlarından və komplekt hissələrindən istifadə etməklə Azərbaycan vətəndaşlarına qarşı terrorçuluq fəaliyyətində iştirak etmələrinə şübhələr üçün əsaslar müəyyənləşib və faktla bağlı cinayət işi başlanılıb istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə tapşırılıb. Ermənistanın rəsmi şəxsləri açıq şəkildə müraciət eləyərək, xarici ölkə vətəndaşlarını könüllü adı altında muzdullar kimi Azərbaycana qarşı hərbi əməliyyatlarda iştirak etmək üçün cəlb edirlər. Bunu prezidentin köməkçisi Hikmət Hacıyev deyib. O, bu cür addımla Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərini açıq şəkildə pozduğunu qeyd edib. Azərbaycan torpaqlarında gedən döyüşlərdə düşmənin muzlu qüvvələrdən istifadə etməsi artıq faktı. Sentyabrın 27-sindən bu yana müxtəlif internet resurslarında və sosial şəbəkələrdə yayımlanan xəbərlərdə də bu məlumatlara rast gəlinir. Bizə məlum olan bir də odur ki, düşmən bu yola hələ 1-ci Qarabağ müharibəsində də əl atıb, milliyyəti fərqli olan muzdular erməni silahlı birləşmələrində ordumuza qarşı vuruşub. Qanunsuz hərbi birləşmələrdə hər hansı bir digər ölkənin vətəndaşının hərbi əməliyyatlara daxil olması və hərbi əməliyyatlarda iştirak etməsi bu həm beynəlxalq qanunlara görə, həm Birləşmiş Millətlər Təşkilatının konvensiyalarına görə, həm Haqa konvensiyasına görə bunların hamısını bunlara görə ziddir. O cümlədən Azərbaycan qanunlarına görə də ziddir. İki məlumatlara görə muzduların çoxu əsasən Livan, Amerika və Avropanın bəzi ölkələrində yaşayan milliyyətcə erməni olanlardır. Bu şəxslərin də böyük qismi terrorçu və separatçı qrupların tərkibində fərqli ölkələrə qarşı döyüşüblər. Beynəlxalq hüquq Ermənistanın bu fəaliyyətinə görə qınamalıdır, Ermənistana xəbərdarlıq edilməlidir. Bunun əsas səbəblərindən biri də Ermənistanda, Ermənistan vətəndaşlarının ordunun komplektləşməsində, tam komplektləşməsində iştirak etməmələri və yaxud da əhalinin sayının ordunun tam komplektləşməsinə imkan verməməsi ilə bağlıdır. Məhz buna görə də artıq Ermənistanda kütləvi şəkildə muzluların hərbi birləşmələrə cəlb olunması kimi hallar bir-birinin ardınca artmaqdadır. Prezidentin köməkçisi Hikmət Hacıyev də muzdularla bağlı verdiyi açıqlamasında onu xüsusi vurğuluyor ki, bu cür şəxslərin erməni əsilli olması onların Azərbaycan ərazilərində döyüşməsinə haqq qazandırmır və onları xarici döyüşçü statusundan azad etmir. Hikmət Hacıyev aidiyyatı ölkələri belə addım atanlara qarşı ciddi tədbirlər görməyə, onların işğal olunmuş ərazilərə gəlmələrinin qarşısını almağa, eləcə də bu şəxslərə qarşı cinayət işləri açmağa çağırıb. Aysel Nəbiyeva, Bəxtiyar Nəsirli, ARB Xəbər. Terrorçu dövlət olan Ermənistanın Gəncəyə raket hücumları nəticəsində həlak olan şəxslərin xatirəsi Aleksandr Nevski Rus Pravoslav məbədində də anılıb. Keçirilən ayında insanlar ölən şəxslərin ruhuna dualar oxuyub və ermənilərin törətdiyi bu cinayəti qınayıblar. Onu da bildirək ki, Gəncəyə atılan raket xristiyanların məbədinə də ziyan vurub. Gəncədə yerləşən Aleksandr Nevski Rus Pravoslav kilsəsində Ermənistan silahlı qüvvələrinin oktyabrın 11-də atdığı raket nəticəsində həlak olan dinç sakinlərin anım mərasimi keçirilib. Kilsənin baş keşişi ayin icra edərək həlak olanların ruhuna dualar oxunub. Был обстрел со стороны Армении. Ermənistanın Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncəni hədəf almasını, uşaqların yaralanmasını, qadınların və yaşlı insanların qətlə yetirilməsini qınayıram. Bu, aqressiyadır. Hərbiçilər döyüş meydanında döyüşər. Terrorçularsa dinc əhalini hədəf alarlar. Mülki əhalinin heç bir günahı yoxdur. Amma ermənilər Azərbaycanı təxribata çəkmək üçün qəsdən belə məkirli addımlar atırlar. Biz dua edirik ki, ölkəmizdə, torpaqlarımızda
sülh bərqərar olsun. Mən bütün dünyaya müraciət edirəm ki, bizim haqq işimizə mane olmasınlar. İşğala son qoyulmalıdır. Həmin gecə bizim yaşadığımız evin yaxınlığına da bomba düşdü. Bombaya məruz qalan ərazi bizə çox yaxındı. Həmin gün orada bizim dost tanışlarımız həlak oldu. Yaralılar da çox idi. Bu çox dəhşətli idi. Gəncə sakit yerdir. Nəyə görə müharibə getməyə şəhərə raket atılmalıdır? Onların etdiyi düzgün deyil. Qəsəbəmizə çox sayda bomba atıblar. Dostlarımız və qonşularımız ölüb. Ora bizim qəsəbəmizdir. Mən orada doğulmuşam, orada böyümüşəm. Nə deyə bilərəm ki, biz öz torpağımızı azad edirik. Bu mənim fikrimdir. İstənilən halda biz haqlıyıq. Nəhayət işğalda olan torpaqlarımızı azad etməliyik. Bir neçə gün öncə Gəncəyə atılan raket zərbələri nəticəsində eyni zamanda Rus pravoslav kilsəsi də zərər gördü və kilsənin məbədində bir neçə yerlərdə çatlar əmələ gəldi. Bu isə o deməkdir ki, erməni terrorizmi eyni zamanda məbədlərdə ibadət edən mülki insanları da hədəfə alır. Xəbər prezidentin köməkçisi Hikmət Hacıyevin paylaşdığı tweetdə də öz əksini tapıb. 133 illik tarixi olan Aleksandr Nevski məbədini düşmənin hədəfə almasını məbədin dini xadimi insanlıqdan kənar hərəkət və Ermənistan tərəfinin törətdiyi hərbi cinayət adlandırıb. Bugün burada mərasim keçirilən kilsə də ermənilərin Gəncəyə atdığı raket zərbələri nəticəsində ciddi zərər görüb. Belə olmalı deyildi. Gördüyünüz kimi günbəzlər, bütün şüşələr sınıb, kilsədə çatlar əmələ gəlib. Ermənistanın tutduğu neqativ mövqedir. Belə olmalı deyil. Tolerant və multikultural ölkə olan Azərbaycan 30 il səbirlə gözlədi ki, torpaqlarımız sülh yolu ilə azad edilsin. Qafqaz Müsəlmanları İdarəsinin Qərb Bölgəsi üzrə səlahiyyətli nümayəndəliyi Aleksandr Nevski adına Rus Pravoslav Kilsəsi və Gəncə Yahudi Dini İcması Ermənistan Silahlı Qüvvələrinin atəşkəsi köbutcasına pozaraq cəbhə bölgəsindən xeyli aralda yerləşən Azərbaycanın ikinci böyük şəhər olan Gəncəni raket atəşinə tutmasını kəskin şəkildə pisləyən bəyanat yayıb. Sənəddə hücum nəticəsində yerli və ölkə əhəmiyyətli tarixi abidələr, mədəniyyət obyektləri, təhsil müəssisələri ilə yanaşı dini məbədlərə də ciddi ziyan dəydiyi qeyd olunub. Bunların içərisində 1887-ci ildə inşa edilən Aleksandr Nevski adına Rus Pravoslav Kilsəsi və 14-cü əsrin İmamzadə dini memarlıq abidə kompleksi də var. İcma rəhbərləri Ermənistan hökumətinin təcavüzkar hərəkətlərinə, ağır kütləvi qırğın silahlarının dinc mülki əhaliyə qarşı istifadəsini qətiyyətlə pisləyib. Beynəlxalq strukturları ikili standartlardan əl çəkməyə, təcavüzkar Ermənistana lazımi təzyiqi göstərməyə çağırıb. Ülviyə Zülfüqarova, Xəyalə Mürsəl, ARB Xəbər. Elə artıq dualarımız yerinə yetir və biz 30 ildir həsrətini çəkdiyimiz rayonlarımıza, kəndlərimizə qayıdırıq və bugün daha 8 kəndin sevincini yaşadıq və bunu hər kəslə paylaşmaq istədik. Xüsusən də o kəndlərdən gəlib burada yaşayan məcburi köçkünlərlə. Elə ki, dünyalar verirlər mənə. Torpağı əyilib öpərəm birinci torpağımı. Qaradağlı kəndindən olan Rızayevlər 27 ildir ki, öz yurdlarından didərgin düşən yüzlərlə ailədən biridir. Amma artıq köçkünlük həyatımız geridə qaldı deyirlər. Dəvci, özümüzü qaçqın hesab eləmirik. Allahın köməkliyi ilə gedir yerimiz obamıza. Həmişə ordumuzun arxasındayıq, prezidentimizin arxasındayıq. Sevindim. Yəni, belə bilirsən nətər, biz müvəqqətiyik burada, müvəqqətiyik. Qardaş, biz sevinirik bu saatin özündə mənim kimi, nə qədər kəndimiz, qonşu kəndimiz, o biləri bilər, sevinir ki, torpağımız aldı. Bu insanların yarı yaşı keçsə də, onlar indi uşaq kimi sevinirlər. Çünki işğaldan azad edilən o yerlərin hər bir daşında, qayasında bu insanların elə uşaqlığı, gəncliyi keçib. Bugün isə o böyük həsrətə son qoyuldu. Məsələn, görürsən ki, nə qədər rəhmətə gedənlər vardı. Onlar torpaq deyin rəhmətə gedib. Onlar torpaq arzusunda. Öz şeyləri öz ürəyində qalıb. Sən
Həqiqətən də bu insanlarla 5-10 dəqiqə söhbət etmək kifayət edir ki, nə hiss etdiklərini görəsən. Və bugün daha neçə-neçə belə ailənin qulağı səsdə öz torpağının azad olunması xəbərini gözləyir. Yaxın vaxtlarda o ailələrin də həsrətinə son qoyulması arzusu ilə Gündüz Vaqifoğlu, Emin Rzayev, ARB Xəbər. Adına özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm. Gündəmin daha bir mövzusu, yoluxma çayındakı artım dinamikası yenə müşahidə olunub. Bugün olan rəqəmlər belədir. 369 yoluxma, 102 sağalma. Analiz nümunəsi müsbət çıxan 4 nəfər dünyasına dəyişib və bununla da indiyədək ölkədə ümumilikdə 42.750 nəfər koronavirusa yoluxub. Onlardan 39.570 nəfər müalicə olunaraq sağalıb. 616 nəfər virusun qurbanı olub. Aktiv xəstə sayı 2.564 nəfərdir və son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə bağlı 6.734 test aparılıb. Nazirlər Kabineti xüsusi karantin rejimindən bağlı əlavə tədbirlər barədə qərarında dəyişiklik edib. Dəyişikliyə əsasən Gəncə, Yevlax, Mingəçevir, Lənkəran, Şəki, Şirvan şəhərlərində və Göygöl, Samux, Sabirabad, Quba rayonlarında bu həftə sonundan etibarən 3 həftə şənbə və bazar günləri ictimai nəqliyyat işləməyəcək. Bildiyimiz kimi bugün gecə saatlarından etibarən koronavirusla bağlı Sabirabad şəhəri rayonunun Cavad, Türkərdi, Qalağayın, Kürkəndi kəndləri, Şəki şəhəri və Kiş kəndinə giriş-çıxış bağlanıb və bu məqsədlə hər iki rayon ərazisində postlar qurulub, polis və daxili qoşunların əməkdaşları gücləndirilmiş iş rejimində xidmət aparır. Sabirabad şəhəri rayonun Cavad, Türkədi, Qalağayın və Kürkəndi kəndləri Şəki şəhəri və Kiş kəndinə ancaq operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin yük daşıyan avtomobillərin hərəkətinə icazə verilir. Qadağanın tətbiq olunmasına səbəb isə son günlər bu ərazilərdə virusa yoluxma hallarının artmasıdır. Xüsusilə Şəkidə koronavirusa yoluxma hallarının aşkarlanması nəticəsində Şəki Regional Perinatal Mərkəzin fəaliyyəti məhdudlaşdırılıb və şagirdlərdə virusa yoluxma sayı aşkarlandığı üçün 8 saylı tam orta məktəb distant təhsilə keçib. Hazırda Şəkidə 80 aktiv koronavirus xəstəsi var. Şəhərdə 4 yerdə post patrol xidməti postları qurulub. Şəhərə gələn vətəndaşların qeydiyyatı yoxlanılır. Əgər onlar Şəki sakini deyilsə, şəhərə buraxılmır. Hətta kənd qeydiyyatında olan vətəndaşlar belə geri çevrilir. Həmçinin digər rayonlardan gəlib Şəkiyə daxil olmaq istəyən və yaxud Şəki ərazisindən keçirərək başqa bir rayona getmək istəyən vətəndaşlara da alternativ yollardan istifadə etmək tövsiyə olunur. Bundan əlavə daxildəki nariyyatlar tərəfindən də xidmət təşkil olunub. Burada tibbi maskadan istifadə etməyən şəxslər müəyyən olunur, onlarla profilaktik söhbətlər aparılır. Kafe və restoranların fəaliyyəti isə axşam saat 21:00-a dək nəzərdə tutulub. Biz ərzaq qalmağa getmək istəyirdik. Bəs indi nəyini yəsiniz əgər buraxın? Bilmirik indi. Evə də nə salmaq lazımdır uşaqla, dadla. Son günlər yoluxmanın artığı Şəkinin Kiş kəndində də xüsusi karantin rejimi tədbiq edilir. Kənd sakinləri yaranmış bu vəziyyəti anlayışla qarşılayırlar. İnsanlarda bir qədər arxayancılıq yarandı və o artım bir qədər sayı artdı. Kənddə olan xəstələrin sayı 8 nəfər hal-hazırda virus xəstəsi var. Yəni, ev şəraitində müalicə alınır. Sabirabadda isə təkcə oktyabrın 13-də 19 nəfərdə virus aşkarlanıb. Qabaqlayıcı tədbirlərin görülməsi və yoluxma sayının minimum həddə olması üçün dərhal addımlar atılıb. Virusa yoluxanlar arasında Sabirabad şəhər 8 saylı məktəbin və Moranlı kənd tam orta məktəbinin müəllimləri də var. Adı çəkilən məktəblərin fəaliyyəti dayandırılıb. Hər iki rayonda dezinfeksiya tədbirləri gücləndirilib. Qeyd edək ki, xüsusi karantin rejimi 2 noyabr saat 6:00-a dək tətbiq olunub. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Raqib Cəfərov, Mirəl Əkbər Hüseynov, ARB Xəbər. Bəli, son günlər koronavirusa yoluxma hallarında sürətli artım müşahidə edilir. İnsanlar arasında virus təhlükəsinin arxa plana salınması həm müsbət dinamikanın dəyişməsi, həm də sanitar epidemioloji durumun pisləşməsi ilə nəticələdir.
Hamma maskeyle geçsə, rəyyətli məsafəni saxlasa, yəqin ki, xəstəlik o qədər güclü olmaz. Hamma hər kəs kimi yanım maskadan, spirtdən istifadə eləməlidirlər. Bu cibimdə spirt gəzdirirəm, qorxa-qorxa. Nə üçün ki, bir dəfə xəstələnmişəm, şükür Allaha, keçib, yaxşıyıq. Amma ki, yenə də qorxuram. Son bir ayda koronavirusla mübarizədə əldə edilən uğur təəssüf ki, cəmiyyətdə vaxtından əvvəl arxayınlıq yaratdı. Bu arxayınlıq səbəbindən bugün nə sosial məsafə gözləyən, nə də maska taxanlar gözə dəyir. Bu isə həkimləri həyəcan təbili çalmağa məcbur edir. Həkim Adil Qeybula deyir ki, insanlar arasında koronavirus təhlükəsinin arxa plana keçməsi həm müsbət dinamikanın dəyişməsi, həm də sanitar-epidemioloji durumun pisləşməsi ilə nəticələnib. Birinci sərt karantindən sonra sanki insanlara bir arxayınlaşma yarandı və küçədə də gəzən, qapalı mühitdə və s. insanlar sanki bu şeyi unutdular və bu yenidən bir yoluxma potensialı yarandı və Azərbaycanda birinci dalga sönmədən reinfeksiya başladı, ikinci yoluxma başladı. İctimai nəqliyyatda, market və alış-veriş mərkəzlərində, digər yəni yaşa müəssisələrində də keçərlidir ki, insanların bəzən maska taxmaması, ara məsafəsinin qorunmaması, gigiyena qaydalarına əməl edilməməsi bugünkü bu mənzərəni ortaya çıxarır. Xüsusilə də biz hər zaman başda deyirdik, payız-qış mövsümü gəlir, kəskin respirator infeksiyalar aktivləşmə dönəmidir. Xəstələrin xəstəliyinin ağırlıq dərəcəsi hal-hazırda bakterial infeksiyanın da məsələyə qoşulması və ikili infeksiyaların ortaya çıxmasıdır ki, bu da xəstəliyin gedişatında ağırlığını daha da artırır. Mütəxəssislər onu da deyirlər ki, cəbhədən gələn sevindirici xəbərlərə köklənən xalqımız sanki düşmən üzərindəki qələbələri ilə virusu məğlub etdikləri düşüncəsinə qapılıblar. Həkimlərin sözlərinə görə bugün vətən uğrunda gedən savaşla yanaşı gözə görünməz düşmənlə də mübarizə yaddan çıxmamalıdır. Və indi də bilirsiniz ki, vətən uğrunda müqəddəs bir savaş gedir. Bu savaş bugün Azərbaycan üçün həyati əhəmiyyət kəsb edir. Və belə bir durumda bir koronavirus pandemiyasından bağlı təbliğat biraz arxa plana keçib. Amma bir şey nəzərə almaq lazım ki, pandemiyanın özü də bir mübarizə tələb edən situasiyadır və burada da bir elə bir bioloji silahla biz mübarizə aparırıq. Bunlar da insan həyatını aparır, yəni insanların ikisinə gətirib çıxarır. Ön cəhbədə onlar vuruşur, arxa cəhbədə isə sağlıqlı bir komanda şəklində birləşməyimiz lazımdır. Ön cəhbəmizi ilk növbədə düşünərək, onların sağlığını düşünərək və bugünkü durumumuzu düşünərək mütləq şəkildə fərdi izolyasiya qaydalarına əməl etməliyik. Bir sözlə, qoyulan qaydalara əməl edək ki, həm hərbi vəziyyətdən, həm də pandemiyadan birlikdə və qalib çıxa bilək. Ayta Caraz, Bəxtiyar Nəsirli, Südabə Sabirqızı, Ayrıb Xəbər. Elə hörmətli tamaşaçılar, bir məlumatı da qeyd eləyəcəm. Belə ki, elə koronavirusa görə əyani dərsləri təxirə salınan 10-11-ci siniflərin bu formada təhsili artıq oktyabrın 19-undan bərpa olunacaq. Və koronavirusla bağlı daha bir xəbərimiz olacaq. Belə ki, infeksiyaya qarşı ikinci rus peyvəndi qeydiyyatı alınıb. Bu barədə Rusiya prezidenti Vladimir Putin məlumat verib, bildirib ki, peyvəndi Novosibirskdəki vektor mərkəzi qeydiyyatı alıb və ölkə başçısı eyni zamanda Rusiya Elmlər Akademiyasının hazırladığı üçüncü peyvəndin də yolda olduğunu vurğulayıb. Bu xəbərlərlə buraxışımızı yekunlaşdırırıq. Saat 10-da yenidən görüşəcəyik. Diqqətinizə görə minnətdarım.